Salam əziz izləyicilər. Bugün maqnit sayısı ve maqnit induksiyasına ait testleri izah edəcəm. Birinci sualla başlayırıq. Maqnit induksiya vektorunun modulu hansı ifadə ilə təyin edilir? Bu Y variantı uyğundur. Çünki F maksimal bərabərdir IB Elyassa. Buradan B'ni, yəni induksiyanı tapanda F maksimal bölünsün I vuraq L'dir. Yəni cavab Y variantıdır. Ardınca ikinci suala baxırıq. Maqnit induksiyasının vahidi hansıdır? 1 Tesladır. 3'dan maqnit nüfuzluğun vahidi hansıdır? Vahidi yoxdur. Çünki mü bərabərdir. B bölünsün. B sıfırdır. 4. Maqnit induksiya vektorunun istiqaməti hansı qayda ilə təyin edilir? Burğu qaydası ilə. 5-ci sualda ferromagnetin ferromagnet xassəsini itirdiyi, deməli xassəsinin yox olduğu temperatur necə adlanır? Curie temperaturu adlanır. 6'da bizdən şəkil müstəvisinə doğru perpendikulyar istiqamətdə yönəlmiş düz cərəyanlı naqilin maqnit sahəsinin induksiya xətlərin mənzərəsi hansı şəkildə düzgün verilmişdir? Bizdən şəkil müstəvisinə doğru yönəldiyinə görə burada saat əqrəb istiqamətinə götürürük. Yəni cavab B variantıdır. Ardınca 7-ci suala baxırıq. Burada isə şəkil müstəvisindən bizə doğru yönəlib. Belə olduqda isə saat əqrəbinin əksinə olur. Yəni Y variantı. Sonra 8-ci suala baxırıq. Maqnit sahəsinin induksiya vektorunun modulu hansı nöqtədə ən böyükdür? Burada ən böyük olan nöqtə sarğacın içərisində olan nöqtədir. Yəni cavab 1-dir. Çünki uzaqlaşdıqca azalır D variantı. Sonra 9-cu sualda isə hansı nöqtədə ən kiçikdir? Burada da kənarda olan nöqtəni götürürük. Yəni 3. 10-cu sualda induksiyası B0 bərabər 0,2 olan xarici maqnit sahəsində yerləşdirilən və maqnit nüfuzluğu 600 olan metal daxilində maqnit induksiya vektorunun qiymətini hesablayın. Burada B bərabərdir, mü vurulsun B0. Yəni 0,2 vuraq 612 Tesla. C variantı. 11-də isə maqnit nüfuzluğunu istəyir. Yenə mü'nün düsturunu yazsaq, B bölünsün, B 0-dır. B-nin yerinə yazırıq 20, B 0-ın yerinə 5 milli Tesla. Yəni 5 vuraq 10 üstü, mənfi 3. 20-ni 5-ə böləndə 4, 4 vuraq 10 üstü 3, yəni 4000. C variantı. 12-ci sualda Fm bölünsün B vurağı ifadəsilə hansı fiziki kəmiyyətdə təyin edilir? Deməli, naqilin uzunluğu B variantı. 13-də isə Fm bölünsün B vurağı L-dir. Burada isə cəryan şiddəti təyin edilir. Naqildə axan cəryan şiddəti. 14-də maqnit induksiyasının ifadəsinə uyğundur. 15-ci sualda Newton bölək amper vurağı Tesla. Burada təyin etmək üçün Newtonun yerinə F, amperin yerinə I, Tesla'nın yerinə B yazırıq. Bu da L verir, yəni naqilin uzunluğu. 16-da isə Newton bölək Tesla vuraq metr, yəni F bölünsün, B vurulsun, L. Bu da cəryan şiddətinin vahididir. Sonra burğu qaydası ilə hansı fiziki kəmiyyətin istiqaməti təyin edilir? Maqnit induksiya vektorunun. 18-də nikel üçün curie temperaturu 365 Celsidir. Hansı temperaturda nikel ferromaqnit xassəsində malikdir? Malikdir deyirsə, ən kiçik cavabı götürürsə, yəni cavab 630-dur. Ya da sadəcə 365-in üzərinə gəlirsiniz, 273. Bu da verir 638 Kelvin. 638-dən kiçik olan yalnız B variantıdır. 19-da isə malik deyildir. Belə olduqda isə ən böyüyü götürürük, yəni cavab Y variantıdır. Burada da 735-in üzərinə 273 gəlsək, deməli, 1008 eləyir. 1008 Kelvindən də böyük olan yalnız Y variantıdır. 20-də hansı halda hərəkət edən elektron ətrafında maqnit sahəsi yaradır? Ümumiyyətcə, yüklü zərrəcik hərəkət etdikdə ətrafında maqnit sahəsi yaradır. Ona görə də burada hər üçü doğrudur. Yəni, elektron düz xətli bərabər sürətlə hərəkət etdikdə də, elektron çevrə üzrə bərabər sürətlə hərəkət etdikdə də, elektron düz xətli bərabər təcili hərəkət etdikdə də. Hər üçünə aiddir. Ardınca 21-ci suala baxırıq. Hansı halda hərəkət edən proton ətrafında maqnit sahəsi yaradır? Yenə qeyd edirəm, yüklü zərrəcik hərəkət edirsə ətrafında maqnit sahəsi yaradır. Ona görə hər üç variant doğrudur.
22-də isə hansı halda verilmiş hesablama sisteminə nəzərən maqnit sayısı yaranır? Elektron hərəkət etdikdə yaranır, proton hərəkət etdikdə yaranır, amma elektron sükunətdə olduqda yaranmır. Yəni cavab 2 və 3-dür. Y variantıdır. Üzr istəyirəm uşaqlar, 2, 3 yox, 1 və 2-dir. D variantı. Sonra 23-cü suala baxıram. Nikel üçün kürü temperatur 365 Selsidir. Hansında ferromagnet xassiyyəsinə malik deyil. Malik deyil olduğuna görə ən böyük variantı götürürük, yəni D variantı. 24-də isə malikdir deyil. Deməli, ən kiçiyini götürəcəyim variantlar içərisində. Bu da verir 1000 Kelvin. Ardınca 25-ə baxırıq. Maqnit sayısının maqnit əqrəbinin göstərdiyi yönləndirici təsirə görə hansı fiziki kəmiyyət təyin etmək olar? Maqnit induksiyasının istiqaməti, yəni A variantı. Sonra 26-cı suala baxırıq. Cəryanlı düz naqilin en kəsiyi təsvir edilmişdir. Yəni cəryan axır şəkil müstəvisindən bizə doğru. M nöqtəsində onun yaratdığı maqnit sayısının induksiya vektor istiqamətini təyin edir. Bunu təyin etmək üçün öncə bir M nöqtəsindən keçən çevrə çəkirik və istiqamət saat əqrəbinin əksinə olduğuna görə M nöqtəsində düşəcək yuxarıya doğru. Yəni cavab D variantıdır. Ardınca 27-yə baxırıq. 27-də eyni tip sualdır. Sadəcə nöqtənin yeri dəyişilib. Yenə bir çevrə keçiririk. Çevrə M-lə keçir. Saat əqrəbinin əksinə olduğuna görə düşür 3 istiqamətində. Yəni A variantı. Eyni qaydada 28-i də həll etsək. Burada da bir çevrə keçiririk. Amma burada x-di, yəni cəryan bizdən şəkil müstəvisinə doğrudur. Ona görə saat əqrəbi istiqamətində götürürük. Və belə olduqda M nöqtəsində toxunan düşür 5 istiqamətində. Yəni Y variantı. 29-cu sualda da eyni qayda ilə çevrə keçiririk M nöqtəsindən. Və burada da saat əqrəbi istiqamətində olduğuna görə M nöqtəsində düşəcək yuxarı istiqamətdə. Yəni 1. Cavab A variantıdır. 30-cu sualda Newton vurulsun saniyə, bölünsün klon vuraq metrdir. Burada Newton vuraq saniyəni olduğu kimi saxlayırıq. Klonun yerinə yazırıq amper vuraq saniyə vurulsun metr. Saniyələr ixtisar edir, qalır Newton bölünsün amper vurulsun metr. Bu da əslində F bölünsün I vuraq L-dir. Yəni maqnit sayısının induksiyasının vahididir. 31-də isə joule bölək amper vuraq metr kvadratıdır. Burada joule-un yerinə yazırıq newton vuraq metr, amper vuraq metrin kvadratı. Metrlərdən biri ixtisar edir, yenə qalır newton bölünsün amper vuraq metr. Yəni maqnit induksiyasının vahididir. 32-də tesla vuraq klon vurulsun saniyə. Yəni bu əslində QVB deməkdir. İfadəyə əsasən təyin eləsək, Tesla'nın yerinə yazırıq, Newton bölünsün, deməli, amper vurulsun metr düstura görə. Sonra klonun yerinə yazırıq, amper vuraq saniyə, vurulsun saniyə. Amperlər ixtisar edir və son olaraq burada, deməli, Newton'un açılışını yazsaq, kilogram vurulsun metr bölək. Saniyə kvadratı vurulsun, saniyə kvadratı bölünsün kilogram. Kilogramlar ixtisar edir, daha doğrusu bölünsün metr. Metrlər ixtisar edir, saniyə kvadratlar ixtisar edir və nəticədə alınır kütlənin vahidi, yəni B variantı. 33-ə baxsaq, volt vuraq saniyə bölünsün metr kvadratıdır. Deməli, voltun əvəzinə yazırıq, joule bölünsün klon, vuraq metr kvadratı vurulsun saniyə. Sonra joule olduğu kimi saxlayıb, klonun əvəzinə amper vuraq saniyə, vurulsun metr kvadratı yazırıq və burada da saniyə. Saniyələr ixtisar edir. Joule-un yerinə newton vuraq metr, bölünsün amper vuraq metrin kvadratı. Metrlərdən biri ixtisar etsə, son nəticədə qalır newton bölək amper vuraq metr. Yəni, düstura çevirsək, F bölünsün IL. Bu da B-ni verir. Maqnit sayəsinin induksiyası. C variantı. 34-cü suala baxsaq, burada da əslinə qalsa eyni düsturdur.
Watt vurak saniye bize verecek joule. Joule bölünsün amper vurak metrin kvadratı. Joule'un yerine newton vurak metr bölünsün amper vurak metr kvadratı yazırıq. Metrlerden biri gelir ve son netice newton bölünsün amper vurak metr. Yani magnet induksiyasının vahididir. 35'te cereyan nagilleri en kesikleri təsvir edilmiştir. Kvadratın təpələrində yerleşen cereyanın nagiller tərəfindən, onun mərkəzində yerleşen cereyanın nagilə təsir edən amper qüvvəsinin əvəzləyici hansı istiqamətdə yönəlir? Bunlara rəqəmləri yazsaq, bu da 5 olsa, ilk öncə 2 və 3'ə baxırıq. Əks istiqamətdə axdığına görə itəliyir, yəni 2, 3 itəliyir, 5 itəliyir bu istiqamətdə, F 2, 5-dir. Eynilə 3 də itəliyir bu istiqamətdə, F 3, 5-dir. Eyni istiqamət daxanlarsa cəzb edir. Yəni bu da cəzb edir. Eyni ilə 4 də cəzb edir. Yekun əvəzləyici olacaq aşağıya istiqamətdə. Yəni A variantı. 36-da eyni tip sualdır. Burada isə yenə mərkəzdə olana təsir edən amper qüvvəsinin istiqaməti soruşulur. Eyni istiqamətdə olanlar cəzb elədiyinə görə yuxarıya doğrudur. Əks istiqamətdə olanlar da itəliyir. Yəni, məsələn, 1 ilə 2 itəliyir yuxarıya doğru, 3 ilə 4 cəzb edir və yekun istiqamət olacaq yuxarı. Cavab B variantıdır. 37-ci sualda cərəyan çərçivə şəkil müstəvisində yerləşmişdir. O nöqtəsindən maqnit induksiya vektorun istiqaməti necə yönəlir? Burada cərəyanın istiqamətinə baxsaq, cərəyan saat əqrəbinin əksinə axır. Saat əqrəbinin əksinə axdıqda içərisi olur nöqtə, kənarı olur x. O nöqtəsi də içəridə yerləşdiyinə görə cavab D variantıdır. Yəni nöqtə. Sonra 38-ci suala baxırıq. Burada isə cəryan saat əqrəbi istiqamətindədir. Saat əqrəbi istiqamətində olduqda daxili olur X, kənarı olur nöqtə. Yəni cavab B variantıdır. 39-da eyni qaydada baxırıq. Burada saat əqrəbi istiqamətində axdığına görə daxili olacaq X. Yəni Y variantı. Sonra 40-cı suala baxırıq. A nöqtəsində maqnit sahəsinin induksiya vektoru hansı istiqamətdə yönələr? Yenə mərkəzində cərəyanı naqil yerləşən və A-dan keçən çevrə çəkirik. İstiqamət saat əqrəbi olduğuna görə A nöqtəsində induksiyanın istiqaməti olacaq aşağıya, yəni 2. Cavab A variantıdır. 41-də də yenə A nöqtəsindən keçən çevrəni çəkirik və cəryan burada saat əqrəbi nəksinə olduğuna görə, çünki şəkil müstəvisindən bizə doğrudur, A nöqtəsində induksiyanın istiqaməti olacaq yuxarı. Yəni cavab Y variantıdır. 42-ci sualda qüvvə xətləri şəkildə təsir edilmiş bir cins maqnit hissəsinə təsir edən sərbəst fırlana bilən maqnit əqrəbi hansı vəziyyəti alır? Ümumiyyətcə, həmişə induksiya xətləri N-dən çıxır və S-ə daxil olur. Əks qütblər də bir-birini cəzb elədiyinə görə maqnit əqrəbi D variantında olduğu kimi dayanır. Yəni, N dönür oxun getdiyi istiqamətdə S tərəfə, S-ə dönür əksinə. 42-də cavab D variantıdır. Eyni qayda ilə 43-cü suala baxsaq, burada da maqnit əqrəbi yenə qüvvə xətlərinə paralel dayanacaq və bura S, bura N olduğuna görə yenə tərsinə dönəcək. Cavab C variantıdır. 44-də də qüvvə xətlərinə paralel götürürük və istiqamət N-i göstərən, yəni Y variantı doğru cavabdır. Yenə qeyd edirəm, qüvvə xətləri N-dən çıxır, S-ə daxil olur. Əks qütblər bir-birini cəzb elədiyinə görə N dönür S-ə tərəf, S də dönür N-ə tərəf. 45 də eyni tipli sualdır. Bu perpendikulyar olanları başlanğıcından silirik, çünki bunlar doğru ola bilməz. Və N həmişə oxun getdiyi istiqaməti göstərir. Doğru cavab C variantıdır. 46-cı sual. Düzxətli cərəyanın naqil maqnit sahəsinin A nöqtəsində yerləşdirilmiş sərbəst dönə bilən maqnit əqrəbi vəziyyəti hansı şəkildə düzgün göstərilmişdir? Birinci, burada deməli A variantı ola bilməz, eyni ilə Y variantı da ola bilməz və B variantı da ola bilməz.
Burada maqnit induksiyasını təyin eləsək. Bizdən şəkil müstəvisinə doğru olduqda saat əqrəbi istiqamətdə götürülür və A nöqtəsində induksiya olacaq aşağı. B aşağıdırsa maqnit əqrəbinin aşağı hissəsi olacaq N, yuxarı hissəsi olacaq S. Yəni doğru cavab D variantıdır. 47-ci suala baxsaq. Bu sualda isə cərəyan şəkil müstəvisindən bizə doğru axır. Yenə Y variantın, D variantın və B variantını silirik. 2 variant qalır. Burada da şəkil müstəvisindən bizə doğru olduğuna görə çevrəni keçirsək, saat əqrəbinin əksinə fırlanır, yəni induksiya olacaq yuxarı. Yuxarı olduqda oxun ucu istiqaməti N-i göstərir, aşağı isə S-i, yəni A variantı. 2. Maqnit induksiyasının vahidin əsas vahidlərlə ifadəsi hansıdır? Burada Tesla'nın açılışını yazsaq, üzr istəyirəm uşaqlar. Tesla'nın açılışını yazsaq, Newton bölünsün, amper vurak metrdir. Bu da əsas vahidlərlə kilogram bölünsün, amper vurak saniyə kvadratı. Çünki metrlər ixtisar gedir və qalır kilogram bölü amper vurak saniyə kvadratı. Y variantı. Sonra 49-cu suala baxırıq. Watt vurak saniyə kvadratı ifadəsilə hansı fiziki kəmiyyət bölünsün? Kulon vurak metr kvadrat ifadəsilə hansı fiziki kəmiyyət təyin edilir? Buradan wattın yerinə, deməli, watt vurak saniyənin yerinə joule yazsaq, o zaman olacaq joule vurak saniyə bölünsün. Kulonun da əvəzinə amper vurak saniyə vurulsun metr kvadratı. Saniyələr ixtisar gedir. Qalır Newton bölünsün. Çünki joule bərabərdir Newton vurak metrdir. Amper vurak metr. Metrlərdən də biri ixtisar gedir. Doğru cavab maqnit induksiyasıdır. 50-ci sualda kütlələri eyni olan 3 maqnit ipdən asılmışdır. İkinci və üçüncü maqnit şəkildəki kimi maqnitlər yaxınlaşdırdıqda ipdə yaranan gərilmə qüvvəsi modulları arasında hansı münasibət doğrudur? Birincidə aşağıya doğru yalnız çəkir ağırlıq qüvvəsi, ikincidə aşağıya doğru ağırlıq qüvvəsi çəkir, həm də əks qütb olduğuna görə aşağıya doğru F maqnit də cəzb edir. Üçüncüdə isə aşağıya doğru çəkir ağırlıq qüvvəsi, amma SS olduğuna görə, yəni eyni qütb olduğuna görə F maqnit yuxarıya doğru itəliyir. O zaman T1-i yazsaq, T1 bərabərdir MJ-dir. T2 bərabərdir. Eyni istiqamətdə olduğuna görə MJ üstə gəl F maqnitdir. T3 bərabərdir. MJ çıxılsın F maqnitdir. Yəni 2 böyükdür 1-dən, o da böyükdür 3-dən. Ən kiçiyi 3-dür. 2 böyükdür 1, o da böyükdür 3-dən. Eyni qayda ilə 51-ci suala baxsaq, burada da yenə birinci halda yalnız MJ var. T1 bərabərdir MJ-dir. T2-ni tapdıqda eyni qütblər olduğuna görə itələnir. Yəni MJ çıxılsın F maqnitdir. T3 isə əks qütblər olduğuna görə cəzb olunur. T3 bərabərdir MJ üstə gəl F maqnitdir. O zaman 3 böyükdür 1-dən, o da böyükdür 2-dən. Yəni A variantıdır. 52-ci sualda düz maqnit 3 bərabər hissəyə bölünərsə, orta hissəsinin 1-2 uclarında hansı qütblər yaranır? Deməli, burada hissələrə böləndə bunun bu tərəfi N-dirsə, bura olacaq S. Eyni qaydada bura N, bura S. Bu tərəf S-dirsə, bura N. Ümumiyyətcə, bir qütblü maqnit almaq mümkün deyil və bunu hissələrə bölmək sualı olduqda siz ardıcıl olaraq şimal cənub bu qayda ilə yazırsınız. Yəni doğru cavab olacaq A variantı. Bir ucu N qütbü, iki qütbü isə S qütbü olacaq. 53 maraqlı sual tiplərindən biridir. Yəni yekun burada induksiyanın istiqaməti hansı istiqamətdə yönələr? Bunu həll etmək üçün yenə məsələn bura 1, buna 2 yazırıq. Bir cərəyanın naqilə tərəfində çevrəni keçirsək, bu saat əqrəbinin əksinə olduğuna görə B düşəcək bu istiqamətdə, bura B1 yazırıq. Eyni qaydada ikinci üçün də çevrə çəksək, ikinci də saat əqrəbinin əksinə olduğuna görə B2 olacaq aşağı istiqamətdə. Və ikisinin əvəzləyicisi düşür 1 istiqamətində. Yəni cavab B variantıdır.
Sonra 54-cü suala baxırıq. Yenə eyni qaydadır. Bura 1, bura 2 yazırıq. İlk öncə bir cərəyanın naqili ətrafındakı çevrəni çəkirik. Saat əqrəbi istiqamətində olduğuna görə 1-in induksiyası düşəcək. B1 istiqamətində. Eyni qayda ilə ikinci cərəyanın naqil üçündə induksiyanı təyin etsək. Yenə saat əqrəbi istiqamətində olduğuna görə B2 düşəcək bu istiqamətdə. Və bu ikisinin Y3-ün induksiyası düşür aşağıya doğru. Yəni iki istiqamətdə. Cavab C-dir. 55-ə baxırıq. Yenə eyni qayda ilə təyin edəcəyik. Eyni cərəyanın naqillərin kəsikləri göstərilmişdir. A nöqtəsində Y2 maqnit sahəsinin induksiya vektorunun istiqamətini göstərin. Bu birinci cərəyanın naqili olsun. A nöqtəsinə uyğun bunun çevrəsini keçirsək, saat əqrəbi istiqamətində olduğuna görə B1 düşəcək aşağıya doğru. İkinci cərəyanın naqilində induksiyasını təyin eləsək, bu da saat əqrəbinin əksinə olduğuna görə B2 düşəcək aşağıya doğru. Y3-ün B, əgər eyni istiqamətdədirsə toplanır və istiqamət də elə aşağıya doğru olur. Yəni cavab Y variantıdır. Sonra 56-cı suala baxsaq. Burada da eyni qayda ilə tapırıq. Birinci cərəyanın naqilinin induksiyasını təyin eləsək, saat əqrəbinin əksinə olduğuna görə B1 düşür yuxarıya doğru. Eyni qayda ilə ikincini təyin eləsək, burada isə saat əqrəbi istiqamətində olduğuna görə B2 də düşür yuxarıya doğru. Yenə qeyd edirəm, eyni istiqamətdə olanda toplanır və Y3-ün induksiyası da elə düşəcək yuxarıya doğru. Yəni cavab A variantıdır. Bu induksiya istiqamətini təyin etməkdə çalışın, çevrə çəkməklə həll edəsiniz. Sonra 57-ci suala baxırıq. K açarını qapadıqda uclarında bərkidilmiş 1-2 naqillər üçün Euler-Venn diaqramına uyğun bəndləri müəyyən edin. Sualın həllinə keçməzdən əvvəl bir də xatırladıram ki, əgər cərəyan eyni istiqamətdə axarsa, naqillər bir-birinə tərəf cəzb olunur. Əks istiqamətdə axarsa, itələnir. Burada cərəyanın istiqamətinə baxırıq. K açarını qapadıqda bu qütb müsbət, bura mənfi olsa, deməli, müsbətdən mənfiyə doğru gəlir. Ona görə burada cərəyan olacaq aşağıya doğru. Burada isə cərəyan olacaq yuxarıya doğru. Naqildə axan cərəyan yuxarı doğru yönəlmişdir. Yuxarı doğru yönəlib bu ikinci cərəyanın naqilə aiddir. Aşağıya doğru yönəlib bu birinci cərəyanın naqilə aiddir. Naqil ətrafında maqnit sahəsi yaradır. Hər ikisinə aiddir. Amper qüvvəsi sağa doğru yönəlmişdir. Cərəyan burada əks istiqamətdə axdığına görə naqillər bir-birini itəliyir. İtəliyirsə, 1-ə təsir edən amper qüvvəsi, yəni 2-1 yönəlir sol tərəfə. F1-2, 1-in içini itələdiyi qüvvə yönəlir sağ tərəfə. Burada sağa doğru yönəlib dediyinə görə ikinci cərəyanın naqilə aiddir. Yəni 2, 3 və 1, 4. Cavab A variantıdır. Ardınca 58-ci suala baxırıq. Yenə eyni tip sualdır. Burada isə K açarını qapadıqda yenə bura müsbət, bura mənfidir. 1-də də cərəyan sağ tərəf axır, 2-də də cərəyan sağ tərəf axır. İndi naqildə axan cərəyan sağa yönəlmişdi, hər ikisinə aiddir. Naqil digər naqil tərəfindən təsir edən amper qüvvəsi aşağıya doğru yönəlmişdi. Burada cərəyan eyni istiqamətdə olduğuna görə bir-birini cəzb edir. Yəni 1-ə təsir edən qüvvə aşağıya doğru yönəlib. 2-yə təsir edən qüvvə isə yuxarıya doğru yönəlib. Naqil ətrafında maqnit sahəsi yaradır hər ikisi. 2, 1, 4 və 3. Doğru cavab D variantıdır. 59-cu suala baxırıq. Yerə nəzərən sükunətdə olan müsbət yüklü bir kürəcik ilə sərbəst düşən müsbət yüklü iki kürəcik üçün Euler-Venn diaqramını müəyyən edin. Biri sükunətdədir, biri isə sərbəst düşür. İndi ətrafında elektrik sahəsi yaradır. Burada hər ikisinə aiddir. Ətrafında, çünki yüklü zərrəcik ətrafında elektrik sahəsi yaradır. Amma ətrafında maqnit sahəsi yaradır, yalnız hərəkət edənə aiddir. İkinci kürəcik. Çünki birinci kürəcik sükunətdədir, ikinci kürəcik isə sərbəst düşür. Burada işarənin bir fərqi yoxdur. Ona görə
Maqnit sayısı yaradan yalnız ikincidir. Ətrafında yarattığı sahə burulğanlıdır. Bu, maqnit sayısına aid olandır. Çünki maqnit sayısı burulğanlıdır. Ətrafında yarattığı sahə burulğanlı deyil. Bu isə elektrik sayısına aiddir. 4, 1 və 2, 3. 60-cı suala baxırıq. El-ERV diaqramına uyğun bəndləri müəyyən edin. Elektrik gücləri tərəfindən yaradılır. Həm elektrik sayısı, həm də maqnit sayısı elektrik gücü tərəfindən yaradılır. Ona görə ortaya gedir. Cəryanlı naqilin ətrafında mövcuddur. Cəryanlı naqilin ətrafında mövcud olan maqnit sayəsidir. Çünki cəryanlı naqil ətrafında maqnit sayəsi yaradır. Qapalı döv qüvvə xətlərinə malikdir. Maqnit sayəsinə aiddir. Qüvvə xətləri qapalı deyil, elektrik sayəsinə aiddir. 4, 1 və 2, 3. 61-ci suala baxırıq. Açar sözlərdən hansı ardıcılıqla istifadə etməklə mətni tamamlamaq olar? Açar sözlərin bəziləri şəkilçi əlavə etməklə istifadə etmək olar. Eyni istiqamətdə cərəyan axan iki paralel naqil bir-birini, eyni istiqamətdə axırsa bir-birini cəzb. Əks istiqamətdə cərəyan axan iki paralel naqil isə bir-birini dəf edir. Məsələn, şəkildə verilmiş bir naqilinə təsir edən amper qüvvəsi. Burada əks istiqamətdə axdığına görə bir-birini itələyəcək və birə təsir edən amper qüvvəsi sol tərəfə, ikiyə təsir edən amper qüvvəsi isə sağ tərəfə doğru yönəlmişdir. Naqillərdə cəryan şiddətləri bərabər olsa belə, fərqli olsa belə, onlar arasındakı qarşılıqlı təsir qüvvələri bərabər olur. Bu, Newton 3-cü qanunudur, yəni təsir əks təsirə bərabərdir. 6. Doğru cavabı oldu 2, 1, 3, 4, 5, 6. Yəni cavab A variantıdır. 62-ci sualda A nöqtəsində yerləşdirilmiş sərbəst dönə bilən maqnit əqrəbinin vəziyyəti hansı şəkildə düzgün təsvir edilmişdir? Bunu həll etmək üçün kənardan iki dənə cəryanı naqil götürək. Cəryan hər ikisində axır şəkil müstəvisindən bizə doğru və A nöqtəsində birinci üçün induksiyanı təyin etsək, saat əqrəbinin əksinə olduğuna görə düşür B1 bu istiqamətdə. Eyni qaydada ikinci üçün təyin etsək, saat əqrəbinin əksinə olduğuna görə B2 düşür bu istiqamətdə. Yəni, Y2-nin induksiya yönəlir sol tərəfə. İnduksiya sol tərəfə yönəlibsə, deməli, maqnit əqrəbinin sol tərəfi N, sağ tərəfi S olacaq. Variantlara baxırıq, B variantı uyğun gəlir. 63-cü suala baxırıq. İki sonsuz uzun cəryan naqil bir-birinə paralel yerləşdirilmişdir. Birinci naqilin O nöqtəsində yaratdığı sahənin induksiyon modulu 20 millitesli olarsa, naqillərin bu nöqtədə yaratdığı yekun sahənin induksiyon modulu və istiqaməti üçün hansı münasibət, hansı ifadə doğrudur? İlk öncə birinci üçün induksiyanın istiqamətini təyin eləsək, ətrafında dairə çəkirik və burada X düşür, yəni bizdən şəkil müstəvisinə doğru. Eyni qaydada ikinci üçün təyin eləsək, burada da istiqamət, saat əqrəbi istiqamətində olduğuna görə yenə bizdən şəkil müstəvisinə doğru olur. Yəni, induksiyalar hər ikisi bizdən şəkil müstəvisinə doğru yönəlib və eyni məsafədə yerləşdiyinə görə qiymətləri eynidir. Yekun B-ni tapanda B1 üstə gəl B2, yəni 20-nin üstə 20 gəlirik, bərabər 40 millitesla və istiqamət yönəlir bizdən şəkil müstəvisinə doğru. C variantı. 64-cü suala baxırıq. Uyğunluğu müəyyən edin. Cəryan naqildə eyni məsafədə nöqtələrdə maqnit sayısının induksiya vektoru, deməli, burada cəryan bizdən şəkil müstəvisinə doğru olduğuna görə istiqamət saat əqrəbi istiqamətindədir. A nöqtəsində istiqamət düşür sağ tərəfə, B nöqtəsində aşağıya doğru, C nöqtəsində sol tərəfə. Uyğunluğu tapsaq, A nöqtəsində sağ tərəfə yönəlmişdir, yəni biri A-dır. B nöqtəsində aşağıya doğru yönəlmişdir, C variantıdır. C nöqtəsində isə, deməli, sol tərəfə yönəlmişdir.
B variantıdır. 1'e A, 2'ye C ve 3'e B. İndi isə amper qüvvəsinə ait testlere bakırıq. Deməli, amper qüvvəsi hansı ifadə ilə təyin edilir? IBL sinüs alfa. Yəni cavab B variantıdır. İkinci sualda hansı cihazın iş prinsipi amper qüvvəsinin təsirindən istifadə edilmişdir? Bu amperimetrin iş prinsipidir. Üçüncü, hansı qurğunun iş prinsipi maqnit qarşılıqlı təsirə əsaslanır? Eyni ilə amperimetrə aiddir. Sonra 4'də hansı qurğunun iş prinsipi maqnit qarşılıqlı təsirə əsaslanır? Deməli, uca danışanın iş prinsipi. 5-ci sualda amper qüvvəsinin istiqaməti hansı qayda ilə təyin edilir? Sol əl qaydası ilə təyin edilir, yəni C variantı. 6-cı sualda voltmetrin iş prinsipi hansı fizikiyə əsaslanır? Maqnit sayəsində cərəyanlı çərçivəyə göstərdiyi yönəldici təsirə, yəni A variantı. Başqa adı ilə amper qüvvəsi. Sonra deməli 7'de amperimetrin iş prinsipi hansı fizika hadisəyə əsaslanır? Yenə maqnit sahəsinin cərəyanın çərçivəyə göstərdiyi yönəldici təsirə. Maqnit sahəsi tərəfindən cərəyanın naqilə təsir edən qüvvə necə adlanır? Amper qüvvəsi adlanır. 9'da bir cins maqnit sahəsinin induksiya vektoru hansı istiqamətdə yönəldikdə cərəyanın naqilə təsir edən amper qüvvəsi sıfıra bərabər olur? Əgər I paraleldir B olarsa, F amper bərabərdir, sıfırdır. Ona görə də cavab 3, yəni I-yə paralel olan yalnız 3 düz xəttidir. Cavab Y variantıdır. Ardınca 10-cu suala baxırıq. Amper qüvvəsi maksimal olar. Maksimal olması üçün perpendikulyar yerləşməlidir. Yəni I-yə perpendikulyar olan, çünki sinus 90 dərəcədə 1-ə bərabərdir. Perpendikulyar olan da 3-dür. Yəni B variantı. On birinci sual. Bir disk maqnit sahəsində qüvvə xətlərinə perpendikulyar yerləşmiş cərəyanlı naqilə təsir edən amper qüvvəsi sahənin induksiyasından asılı qrafik hansıdır? Düz asılıdır. A variantıdır. Çünki amper qüvvəsinin düz türü I, B, L'dir. Burada perpendikulyar olduğuna görə sinusu nəzərə almıram. Ardınca 12-ci suala baxırıq. Amper qüvvəsinin deməli qüvvə perpendikulyar yerləşmiş düz naqilə təsir edən amper qüvvəsinin qiymətinin naqilin uzunluğundan asılıdır. Yenə düsturə görə baxsaq düz asılıdır. Eyni ilə cərəyan şiddətindən də asılıdır, düz asılıdır. Yəni cavab A variantıdır. On dördə baxırıq. İnduksiyası 1.2 test olan bir cins maqnit sahəsinə induksiya xətləri ilə 30 dərəcə bucaq altında yerləşən düz naqilə təsir edən amper qüvvəsi 2.14 Nm'a 2.14 Nm, cərəyan şiddəti 10 amper olarsa naqilin uzunluğunu tapın. Deməli, amper qüvvəsinin düz türü F amper bərabərdir IBL sinus alfa. Bu düz türdən L-i tapanda F amper bölünsün IB sinus alfa. Yəni 2.4 bölünsün, 10 vuraq 1.2 vurulsun, sinus 30 dərəcədə 2-də 1. Bu da verir 24 bölünsün, onu 1.2-yə vuranda 12, 2-yə böləndə verir 6, 24 6-ya böləndə 4 metr. Üzr istəyirəm, burada 2.4-dür, 2.4 6-ya böləndə 0.4 metr. Yəni B variantı. 15-ci suala baxsaq, burada da cərəyan şiddətini hesablayın deyir. İ-ni tapanda İ bərabərdir. F amper bölünsün, BL vurulsun sinüs alfa. Amper qüvvəsinin qiyməti 8 millinewton, yəni 8 vuraq 10 üstü mənfi 3. Sonra B 4 vuraq 10 üstü mənfi 3, çünki milli tesla verilib. Sinüs 2-də 1, uzunluqsa 2 metrdir. 2 ilə bunu ixtisara aparırıq. 10 üstü mənfi 3-lər gedir. 8-i 4-ə böləndə 2 amper. Y variantı. 16-da uzunluğu 2 metr olan cərəyanın düz naqilə induksiyası 50 millitesladır. Və cərəyan şiddəti 2 ilisə ona təsir edən amper qüvvəsini hesablayın.
bir cins müxəssisəsindən naqilə cərəyan şiddəti ona təsir edən maksimal qüvvəni hesablayın. Qüvvə maksimal olmağı üçün sinüsü 1 götürürük və o zaman F amper bərabərdir IB vurulsun L. Yəni 2 vuraq 50 vuraq 10 üstü mənfi 3. Çünki B-ni milli verib və vurulsun 2. 4-ü 50-yə vuranda verir 200. 200-ü də 10 üstü mənfi 3-ə vuranda 0-10-da 2. Yəni cavab C variantıdır. Sonra 17-ci suala baxırıq. Burada da naqildə cərəyan şiddətini hesablayın deyir. Yenə maksimal qüvvə verilib 30 mN. F amperi tapsaq, F amper bərabərdir. IB L-dir. Eyni düsturdan İ-ni tapdıqda F amper bölünsün, B vurulsun L. Yəni 30 vuraq 10 üstü mənfi 3. B-nin yerinə yazırıq 60 vuraq 10 üstü mənfi 3. Bölünsün, vurulsun 0-10-da 2. 10 üstü 3-lər gedir. 60-ı 0-10-da 2-ə vuranda verir 12. Yəni 30 bölək 12. Bu da verir 2,5. Cavab Y variantı. Sonra 18-də sol əl qaydası ilə hansı fiziki kəmiyyətin istiqaməti təyin edilir? Amper qüvvəsinin istiqaməti. 19-da iki paralel cərəyan naqil arasında maqnit qarşılıq təsir qüvvələrinin istiqaməti hansı şəkildə düzgün təsvir edilmişdir? Əgər cərəyan eyni istiqamətdə axırsa, bir-birinə doğru cəzb olunur. Yəni, doğru cavab A variantıdır. 20-də isə əks istiqamətdə axdığına görə bir-birindən itələnəcək. Yəni, cavab C variantıdır. Ardınca 21-ci suala baxırıq. Birinci naqilə, ikinci naqil tərəfindən, yəni birinciyə təsir edən qüvvənin istiqaməti hansıdır? Burada cərəyanlar əks istiqamətdə axdığına görə bir-birinə itələnir. F2-1-dir. 2-nin 1-i itələdiyi qüvvədir. Bu da F1-2-dir. 1-in 2-ni itələdiyi qüvvə. Birinciyə təsir edən qüvvənin istiqamətini dediyinə görə cavab sol tərəfə, yəni A variantıdır. Ardınca 22-ci suala baxıram. Burada da birinci naqilə, ikinci naqil tərəfindən təsir edən qüvvə eyni istiqamətdə olduğuna görə bir-birinə tərəf cəzbə olunacaqlar. O zaman 1-ə təsir edən qüvvə yönəlir sağ tərəfə. Yəni 1. Cavab D variantıdır. 23-ə baxırıq. Cərəyan düz xətli naqilə bir cins maqnit hissəsinə qüvvə xətlərinə paralel yerləşdirilib. Amper qüvvəsinin maqnit induksiya qiymətindən asılı qrafik. Əgər paralel yerləşdirilibsə, yəni B paraleldir, İ olarsa, bu zaman F amper bərabərdir, sıfırdır. Cavab B variantıdır. Hesablamağa ehtiyac yoxdur, nə də istiqamət təyin etməyə. Çünki paralel olduqda qüvvə təsir etmir. Ardınca 24-ə baxırıq. Cərəyan düz xətli naqil bir cins maqnit qüvvə xətlərinə perpendikulyar yerləşdirilib. Artıq perpendikulyar yerləşəndə maksimum olur və amper qüvvəsi B-dən düz asılıdır. Cavab Y variantıdır. Sonra 25-ci suala baxırıq. Uzunluğu L olan maqnit hissəsini B bir cins maqnit hissəsinin qüvvə xətlərinə perpendikulyar istiqamətdə S yer dəyişməsi edərkən amper qüvvəsinin işi hansı ifadə ilə təyin edilir? İşi tapanda A bərabərdir, F amper vurulsun S-dir. Yəni, IBL vurulsun S. Yəni, cavab Y variantıdır. 26-cı sualda uzunluğu L olan maqnit induksiyası B olan bir cins maqnit hissəsində induksiya xətlərinə perpendikulyar istiqamətdə S yer dəyişməyidir. Bu zaman görülən iş A olarsa, cərəyan şiddəti hansı ifadə ilə təyin edilir? İşin düsturunu yazsaq, IBL vurulsun S-dir. Buradan İ-ni tapanda A bölünsün, B vuraq, L vuraq, S. Yəni A variantı. 27. Yükün qapalı yolda hərəkət zamanı sahənin işi sıfırdan fərqlidir. Bu, burulğanlı elektrik sahəsinə aiddir. 28-də yükün qapalı yolda hərəkət zamanı sahənin işi sıfırdan fərqlidir. Yenə burulğanlı sahə, yəni deməli, maqnit sahəsinə aiddir. Sonra 28, amper qüvvəsinin istiqamətini göstərin. Burada cərəyan yuxarıya doğru axır. X olduğuna görə əlimizin üstün şəkilə doğru tuturuq. 4 barmaq olur yuxarı və baş barmaq göstərir 2-ni. Yəni B variantıdır.
30'da da istiqaməti təyin edəndə nöqtədə əlin için şəkilə tərəf tuturuq və bu zaman 4 barmaq düşür aşağı və baş barmaq düşür sol tərəfə. Yəni cavab 5. 31-də amper qüvvəsinin istiqamətini göstərin. Nöqtə olduğuna görə əlin için şəkilə tərəf tuturuq. 4 barmaq göstərir iyini, yəni sağ tərəfi. Baş barmaq aşağıya düşür. Doğru cavab olur A variantı. 32. Magnet induksiyasını 2 dəfə, cərəyan şiddətini 6 dəfə artdıqda amper qüvvəsi necə dəyişər? Amper qüvvəsi IBL-dir. Ona görə cərəyan induksiyanı 2 dəfə artanda 2 dəfə artır. Cərəyan şiddətdə 6 dəfə artdıqda 2-ni 6-ya vururuq, 12 dəfə artar. 33-də deməli induksiyanı 5 dəfə artırıb cərəyan şiddətini 2 dəfə azaltsaq 5-i bölürük 2-yə. Amper qüvvəsi 2,5 dəfə artar. 34-də induksiyanı 50% artırıb cərəyan şiddətini 20% azaltdıqda. O zaman ilk öncə F amperi yazsaq IBL-dir. İkinci halda induksiya 50% artıbsa 1,5 B vurulsun 0,8 I vurulsun L-dir. 0,8-i də 1,5-ə vurduqda deməli bu da verir 1,2 IBL. Yəni 20% artar. Cavab D variantıdır. Ardınca 35-ci suala baxırıq. Burada isə induksiyanı 50% azaltdıq və cərəyan şiddətini də 20% azaltdıq. O zaman ilk öncə F amperi yazırıq. IBL. İkinci halda F amper bərabərdir. 50% azaldıqsa 0,5 B vurulsun. 20% azaldanda 0,8 I vurulsun L. 0,8 0,5-ə vuranda bu eləyir 0,4. 0,4 IBL 60% azalar. Yəni cavab Y variantıdır. Sonra 36-cı suala baxırıq. İkinci cəryan naqilə təsir edən qüvvə hansı istiqamətdədir? Cəryan eyni istiqamətdə axdığına bir-birini cəzb edir. İkinciyə təsir edən qüvvə yönəlir sol tərəfə, yəni 2 A variantıdır. Sonra 37-ci suala baxırıq. Burada da ikinci cəryan naqilə təsir edən qüvvə hansı istiqamətdədir? Burada əks istiqamətdə olduğuna görə bir-birini itəliyir. 2-yə təsir edən qüvvə yönəlir sağ tərəfə, yəni 2. 38-ə baxırıq. Bir cins magnet sayəsində qüvvə xətlərinə perpendikulyar yerləşdirilmiş cərəyanın naqilə təsir edən amper qüvvəsini induksiyadan asılı qrafiki verilmişdir. Naqilin aktiv hissəsinin uzunluğu 2 metr olarsa, cərəyan şiddətini hesablayın. Cərəyan şiddətini tapsaq, I bərabərdir. F amper bölünsün, B vuraq, L-dir. Yəni, məsələn, 160 bölək 20 vurulsun 2. 16'ın 4'ə böləndə verir 4 amper. Y variantı. 39'da da cərəyan şiddətini təyin edin. Burada da uzunluqdan asılığını verib. Eyni qayda ilə I bərabərdir. F amper bölünsün, B vuraq, L-dir. Yəni 32 bölünsün, 8 vuraq, B-nin qiyməti 2-dir. 8-i 2-yə vuranda 16, 32-ni 16-ya böləndə 2 amper. Y variantı. 40-cı sualda induksiyası B olan bir cins magnet sayəsində L uzunluqlu cərəyanın naqilə təsir edən amper qüvvəsi ağırlıq qüvvəsinə bərabərdir. Naqilə təsir edən əvəzləyici qüvvə nəyə bərabərdir? İlk öncə buradan şərtdən götürək ki, F amper bərabərdir, F ağırlıqdır və amper öncə ağırlığın istiqamətini təyin edəcək, ağırlıq həmişə aşağıya doğrudur, MJ. Amper qüvvəsinin istiqamətini təyin etdikdə isə X dəlin üstün tuturuq şəkilə tərəf, 4 barmaq yönəlir sağ tərəfə, yəni İ istiqamətində, baş barmaq olur yuxarı. Qüvvələrin də modulları bərabərdir, çünki amper ağırlığa bərabərdir və istiqamət əks olduğuna görə əvəzləyici qüvvə 0-a bərabərdir. Yəni 40-cı sualda cavab C variantıdır. Eyni ilə 41-ci suala baxsaq, burada da amper qüvvəsi ağırlıq qüvvəsinə bərabərdir. Əvəzləyici qüvvəni tapın deyir. Yenə ağırlıq qüvvəsinin istiqaməti aşağıya doğrudur.
Amma burada nöqtədir, əlin için şəklə tərəf tuturuq. 4 parmaq yönəlir sol tərəfə, baş parmaq olur yuxarı, amper qüvvəsi yuxarıdır. Yenə istiqamət əksdir və əvəzləyici qüvvə sıfıra bərabərdir. 42-ci sualda cərəyan naqilin maqnit səsinin tarazlıqdadır. Maqnit səsinin induksiyasını azaltsaq, burada naqilə aşağıya doğru ağırlıq qüvvəsi təsir edir və istiqamətini təyin eləsək, yuxarıya doğru amper qüvvəsi təsir edir. İnduksiyanı azaltdıqda amper qüvvəsi azalır. Amper qüvvəsi azalırsa, naqil düşəcək aşağı, yəni aşağıya düşər. Cavab Y variantıdır. Ardınca, bu sualda bir də deyirəm ki, naqilə iki qüvvə təsir edir. Aşağıya doğru ağırlıq çəkir, yuxarıya doğru amper qüvvəsi. İnduksiya cəlanda amper qüvvəsi azaldığına görə ağırlıq çəkəcək aşağıya doğru. 43-cü suala baxırıq. Cərəyan naqilə bir cins maqnit səsi tərəfindən təsir edən qüvvələrin modulları nisbətini tapın. Başlanğıcdan deyirəm ki, əgər eyni induksiya xətləri arasında yerləşərsə, qüvvələrin nisbəti 1-ə bərabərdir. Yəni cərəyan şiddəti də eyni olduqda. Bunu təyin etmək üçün ilk öncə F1-i tapırıq. F1 perpendikulyardır. F1 bərabərdir. İ, B, L1-dir. Bu da İ1 yazıram. Onsuz da cərəyan şiddəti eyni olacaq. F2-ni təyin eləsək, F2 bərabərdir. İ, B, L2 vurulsun sinüs alfa. Sinüs alfanı tapanda sinüs qarşıdakı katetin hipotenuza nisbətidir. Yəni sinüs alfa bərabərdir. Qarşıdakı katet elə L1-dir. L1 bölünsün L2. Gətirib düsturda yerinə yazsaq, İ2, B, L2 vurulsun. L1 bölək L2. L2-lər ixtisar gedir və düstur alınır İ2, B, L2. Cərəyan şiddətləri də eyni olduğuna görə, üzr istəyirəm, burada L1 qalır. Cərəyan şiddətləri eyni olduğuna görə F1 bölək F2 bərabərdir. İ, B, L1 bölünsün İ, B, L2. L1 daha doğrusu, çünki düsturda L2 ixtisar gedir. Və cavab alınır 1. C variantı. Eyni qayda ilə 44-cü suala baxsaq, burada da birinciyə təsir edən F1 bərabərdir İB L1-dir. İkinciyə təsir edən F2 bərabərdir İB L2 vuraq sinüs alfa. Yəni İB L2 vuraq L1 bölək L2. L2-lər ixtisar gedir, yenə qalır İB L1. Yəni, ifadələr eyni olduğuna görə nisbəti 1-ə bərabərdir. Qırx-beşə baxırıq. Cərəyan naqil maqnit sahəsində tarazlıqdadır. Cərəyan şiddətini azaltsaq, nə baş verər? İlk öncə burada yenə təsir edən qüvvələri istiqamətini qeyd edirik. Ağırlıq qüvvəsi aşağıya doğrudur, amper qüvvəsi yuxarıya doğrudur. Əgər cərəyan şiddətini azaltsaq, amper qüvvəsi azaldığına görə naqil aşağıya doğru düşər. 46-da isə cərəyan şiddətini artırdıqda deyir. Yenə qüvvələrin istiqamətini təyin eləsək, ağırlıq qüvvəsi aşağıdır, amper qüvvəsi yuxarıya doğrudur. Cərəyan şiddətini artıranda F amper artır, amper qüvvəsi artdığına görə cərəyan naqil yuxarıya qalxar. Yəni D variantı. 47-də də eyni qayda ilə təyin eləsək, ağırlıq qüvvəsi aşağı, amper qüvvəsi yuxarıya doğrudur və burada da cərəyan şiddətini azaltdıqda aşağıya doğru düşər. 48-ci sualda birinci maqnit sahəsində cərəyanın naqilə təsir edən qüvvə hansı ifadə ilə təyin edilir? Burada yalnız perpendikulyar hissəyə, yəni L uzunluqlu hissəyə təsir edir. Bu 2L paralel olan hissəyə amper qüvvəsi təsir etmir. Ona görə də cavab IBL-dir, D variantı. 49-da da eyni ilə paralel olan hissəni götürmürük. Yalnız bu qırmızı ilə işarələdiyim hissəyə 2L-ə təsir edir və amper qüvvəsi 2IBL-dir. Y variantı. 50-ci sualda cərəyanın naqil maqnit sahəsində tarazlıqdadır. Cərəyan şiddətini artırsaq, burada ağırlıq qüvvəsi yenə aşağıya doğrudur. Yuxarıya doğru amper qüvvəsi təsir edir. Cərəyan şiddətini artırdıqda amper qüvvəsi artdığına görə naqil yuxarıya qalxar. Yəni, yuxarı hərəkət edir. 51-də də tarazlıqda verilib. Amper qüvvəsinin istiqaməti yuxarıdır. Ağırlıq qüvvəsi aşağıya doğrudur. İnduksiyanı azaltdıqda amper qüvvəsi azaldığına görə naqil aşağıya hərəkət edir.
C variantı. Ardınca 52. suala baksaq. Burada da bir cins maqnit sahəsində yerləşən və uzunluqları eyni olan cərəyan naqillərdən hansına təsir edən amper qüvvəsi ən böyükdür? Burada perpendikulyar hissəsi böyük olana baxırıq. Yəni birincinin 4-ü də perpendikulyar olduğuna görə bu hissələrə nəzərən baxsaq, ən böyük olan birincidir. 53-də isə ən kiçikdir deyir. Ən kiçik olan 4-cüdür. Çünki paralel hissəyə amper qüvvəsi təsir etmir. Burada məsələn 53-də qırmızı ilə işarələsəm, birincinin təsir edən hissəsi bu qədərdir. İkinci də bu qədərdir. Üçüncü də 2 dama, dördüncü də isə bu qədər olur. Uzunluq artdıqca amper qüvvəsi də artır və yaxud azaldıqda azalır. Yəni 53-cü sualda da ən kiçik dördüncüdür. Sonra 54-də baxırıq. Bir cins maqnit sahəsində cərəyan naqilə təsir edən amper qüvvəsinin istiqamətini göstərin. X olduğuna görə əlimizin üstün şəkilə doğru tuturuq və 4 barmaq aşağıya doğru düşür. Baş barmaq düşür sağ tərəfə, yəni D variantı. 55-də də X-də əlin üstün tuturuq şəkilə tərəf. 4 barmaq yuxarı olur və baş barmaq düşür D variantı, yəni sol tərəfə. 56-cı sualda aktiv uzunluqları 2 dəfə fərqlənən cərəyan naqilə birinci maqnit sahəsində tərəfindən təsir edən qüvvələrin modulları nisbətini hesablayın. Burada F1 bölək F2 bərabərdir. I1 L1 vuraq B bölünsün I2 L2 vuraq B. B-lər ixtisar gedir, çünki eyni maqnit sahəsidir. İ-lər eyni olduğuna görə İ-ləri də ixtisar aparıram. Deməli, F1 bölək F2 L1 bölək L2-yə bərabərdir. L1-i olduğu kimi saxlayırım. L2-nin yerinə yazıram 2 L1. Nisbət apardıqda cavab alınır 2-də 1. Yəni F1 bölək F2 bərabərdir 2-də 1-ə. 57-də də uzunluqları 2 dəfə fərqlənir, amma cərəyan şiddətləri də 2 dəfə fərqlənir. Amper qüvvəsinin nisbətini istəyir. Burada da nisbəti tapsaq F1 bölək F2 bərabərdir I1 L1 vuraq B bölünsün I2 L2 vuraq B. B-lər ixtisar gedir. I1 L1-i olduğu kimi saxlayıram. I2-ni yerinə yazıram 2 Deməli, burada birincinin cərəyan şiddəti 2 dəfə ikincidən çoxdur. Ona görə əvəzləmə aparsaq, I1-in yerinə yazıram 2. I2. Çünki şərtdə verib bunu. Sonra I2-ni olduğu kimi saxlayıram. L2-ni yerinə yazıram 2 L1. Bu ikilər buradan ixtisar gedir. Eyni qayda ilə L-ləri və İ-ləri də ixtisar aparanda qüvvələr nisbəti 1-ə bərabərdir. Çünki birincidə cərəyan şiddəti 2 dəfə çoxdur. İkincinin isə uzunluğu 2 dəfə çoxdur. İkini də 2-yə böləndə 1 verəcək. 58-də bir cins maqnit sahəsində qüvvə xətlərinə perpendikulyar yerləşmiş cərəyan düz naqilə təsir edən amper qüvvəsinin cərəyan şiddətinin asılı qıraq vermişdir. Uzunluq hansı ifadə ilə təyin edilir? L-i tapsaq, L bərabərdir, F amper bölünsün, I vurulsun, B-dir. Buradan tangens alfa F amper bölək I-dir. F amper bölünsün, I-dir. O zaman əvəzləmə aparsaq, olacaq tangens alfa bölünsün, B. Yəni A variantı. 59-cu suala baxsaq, burada isə deməli, uzunluq asılı qıraq vermişdir. İnduksiya hansı ifadə ilə təyin edilir? B-ni tapanda F amper bölünsün I vuraq L-dir. Buradan da F amper bölünsün L bərabərdir tangens alfaya. O zaman tangens alfa bölünsün I. B variantı. 60-cı suala baxırıq. Bir cins maqnit sahəsində qüvvə xətlərinə perpendikulyar yerləşdirilmiş düz naqilə təsir edən amper qüvvəsinin induksiyadan asılılığı verilmişdir. Cərəyan şiddəti 5 amper olarsa uzunluğu tapın. L-i tapanda L bərabərdir F amper bölünsün B vurulsun I-dir. Yəni 40 bölünsün 4 vurulsun I-nin qiyməti də 5-dir. 40-ı da 20-yə böləndə cavab olur 2 metr. C variantı. 61-ci sualda da
induksiyon istəyir. B-ni tapanda B bərabərdir. F amper bölünsün, I vuraq, L. Yəni 120 bölünsün, 10 vuraq. Uzunluğu 6 metrdir. 120-ni də 60-a böləndə 2 Tesla. D variantı. 62-də Emin cəryan naqilə bir cins maqnitəsi tərəfindən təsir edən amper qüvvəsi hansı istiqamətdə yönələr? Cəryan istiqaməti müsbətdən mənfiyə yönəlir. Ona görə istiqaməti götürürük sağ tərəfə. Nöqtə olduğuna görə əlin için şəkilə tərəf tuturuq. Dörd barmağı yönəldirik sağa və baş barmaq düşür aşağı. Deməli, amper qüvvəsi aşağıya doğru yönəlir. 63-cü suala baxırıq. Birinci maqnit sayəsində yerləşmiş düz cəryanı naqilə təsir edən amper qüvvəsinin istiqaməti verilmişdir. Maqnit induksiyası hansıdır? Burada amper qüvvəsinin istiqamətini təyin etmək üçün İ-nin istiqamətinə baxırıq. İ şəkildən bizə doğrudur və amper qüvvəsi düşür sağ tərəfə. Deməli, induksiya yuxarıdan aşağı olmalıdır ki, ovcumuza daxil olsun. Cavab A variantıdır. Çünki sol əl qaydasında belədir. Sol əl ilə tuturuq ki, induksiya, yəni B ovuca daxil olsun. Bu zaman 4 parmaq İ-ni göstərir. Şəkildən bizə doğru. 4 parmağınızı tutursunuz şəkildən özünüzə doğru. Və baş parmaq amperi göstərəcək. 64-də açar sözlərdən hansı ardıcıqla istifadə etməklə mətni tamamlamaq olar? Birinci, modulu maqnit sayısına gətirilən cəryan naqilə təsir edən maqnit induksiyasının modulu. Maqnit induksiyasının modulu. Maqnit sayəsində gətirilən cəryanın naqilə təsir edən maksimal cəryanın naqilə təsir edən deməli, maksimal qüvvəyə görə müəyyən edilir. Cəryanın naqil bir cins maqnit sayəsinə, deməli, bir cins maqnit sayəsinə maqnit qüvvə xətlərinə, maqnit induksiya xətlərinə paralel yerləşdirdikdə ona təsir edən amper qüvvəsi 0, yəni 2. Perpendikulyar yerləşdikdə isə maksimum olur. 1. Cümləni tamamlasaq, maqnit induksiya vektorunun modulu maqnit sayəsində gətirilən cəryanın naqilə təsir edən maksimal qüvvəyə görə müəyyən edilir. Cəryanın naqil bir cins maqnit sayəsinə maqnit induksiya xətlərinə paralel yerləşdirdikdə ona təsir edən amper qüvvəsi 0, perpendikulyar yerləşdirdikdə isə maksimum olur. Yəni 5, 4, 3, 2, 1. Cavab B variantıdır. 65-də də yenə açar sözlərdən ardıcılıqdan istifadə etməklə mətni tamamlayın deyir. Deməli, maqnit sayəsində verilmiş hesablama sisteminə nəzərən maqnit sayəsi verilmiş hesablama sisteminə nəzərən maqnit sayəsinin induksiyası sıfırdan fərqli sıfırdan fərqli elektrik sayəsinin intensivliyi deməli, elektrik sayəsinin intensivliyi isə sıfır olan elektromaqnit sayəsidir. Cəryanın yaratdığı maqnit sayəsinin induksiya vektorunun istiqaməti burğu qaydası ilə burada varianta bax, burğu qaydası bu sual bizi çox yoracaq. Burğu, sağ evli burğu qaydası ilə təyin edilir. Yəni 5
qaydasıyla təyin edilir. Burada 4 oldu. Burada bak 5. Maqnit sahəsində yerləşən cərəyan naqilə təsir edən amper qüvvəsi isə sol əl istiqaməti amper qüvvəsinin. Bura amper qüvvəsidir. Bir dəqiqə rəqəmlərə baxaq. Yəni 2 sol əl qaydası ilə 2 3 sonluq 2 3 olacaq. Amper qüvvəsi 2 istiqaməti isə sol əl qaydası ilə təyin edilir. 1 4 5 2 3 A variantı. Sonra 66-cı suala baxırıq. Bir cins maqnit sahəsinə yerləşdirilmiş müxtəlif uzunluqlu naqillərdə axan cərəyan şiddətləri eynidir. Bir naqilinə təsir edən qüvvə 6 Nm-dursa, iki naqilinə təsir edən amper qüvvəsi nəyə bərabərdir? Burada iylər eyni olduğuna görə və təsir edən hissənin uzunluqları da eyni olduğuna görə, çünki bu hissəyə təsir etmir, amper qüvvəsi ilə 6 Nm-a bərabərdir. Yəni cavab Y variantıdır. Sonra 67-ci suala baxırıq. 67-də bir cərəyan naqili maqnit sahəsi tərəfindən ikinci cərəyan naqili naqilə təsir edən amper qüvvəsi hansı istiqamətdə yönəlmişdir? Bunu təyin etmək üçün ilk olaraq birinci cərəyanlı naqilin, bu birincidir, induksiyasının istiqamətini təyin edirik. Sağ əl, sağ yivli burğu qaydası ilə baxsaq, birin sağ tərəfi olacaq x, yəni sağ tərəfdə bizdən şəkil müstəvisinə doğrudur, sol tərəfi olacaq nöqtə. Sonra ikinciyə təsir edən amper qüvvəsini təyin edəndə x olduğuna görə əlin üstünü tuturuq. 4 barmaq göstərir sağı, yəni i-nin istiqamətin, i-2-nin istiqamətin. Baş barmaq düşür yuxarı. Birinci tərəfindən ikinciyə təsir edən amper qüvvəsi yuxarıya doğru yönəlmişdir. Eyni qayda ilə 68-ə baxsaq, yenə birincinin sağ tərəfi x-dir. Sol tərəfi onsuz da bizə lazım deyil. X olanda əlin üstünü tuturuq. 4 barmaq göstərir i-ni, yəni sol tərəfi. Baş barmaq düşür aşağı. Yəni birinci tərəfindən ikinciyə təsir edən amper qüvvəsi aşağıya doğru yönəlmişdir. B variantı. 69-da sabit cərəyan düz naqil bir cins maqnit sahəsində amper qüvvəsi hansı halda şəkil müstəvisindən yuxarıya doğru yönəlmişdir? Yuxarıya doğru yönələn deməli C variantıdır. Məsələn, A-da təsir eləmir. Digərlər B-də amper qüvvəsinin istiqaməti aşağıya doğru olur. C variantında isə sol əl qaydasına görə əlin üstünü şəkilə doğru tuturuq, çünki x-dir. 4 barmaq göstərir sağ tərəfi i-ni, baş barmaq düşür yuxarı. 70-də amper qüvvəsi hansı halda şəkil müstəvisində aşağıya doğru yönəlmişdir? Aşağı doğru yönələnsə burada Y variantıdır, yəni nöqtədir. Əlin için şəkilə tərəf tuturuq. 4 barmaq göstərir i-ni, baş barmaq düşür aşağı. 71-də sabit cərəyan düz naqil bir cins maqnit sahəsindədir. Amper qüvvəsi hansı halda bizdən şəkil müstəvisinə perpendikulyar istiqamətdə yönəlmişdir? Deməli, burada paralel yerləşən A bəndinə təsir etmir. Sonra D variantı və Y variantı da digərlərində həll etmişdik. Birində yuxarı, birində aşağıya doğrudur. Baxırıq C və B variantına. B-nin ovuca daxil olmağı üçün C variantında sol əlimizi B-nin altına yerləşdiririk. İnduksiyalar ovuca daxil olur. 4 barmaq göstərir sağ tərəfi. Baş barmaq düşür bizdən şəkilə doğru. Yəni cavab C variantıdır. Amma B-də həll eləsək, 4 barmağı tuturuq B-nin üzərinə, əlin için tuturuq B-nin üzərinə, 4 barmaq göstərir i-ni və bu zaman baş barmaq düşür şəkildən bizə doğru. Bizdən şəkil müstəvisinə doğru dediyinə görə cavab C variantıdır. 72-də deməli perpendikulyar istiqamətdə bizə doğru yönəlmişdir. Bizə doğru yönələnsə burada B variantına uyğundur. Bundan əvvəlki sualda həll etmişdik. Eyni qaydada 73-ə baxsaq, cərəyan naqillərin kəsikləri göstərilmişdir. Cərəyan şiddəti 1 və 2 olan naqillər tərəfindən 3-ə təsir edən amper qüvvəsinin əvəzləyicisi hansı istiqamətdə yönələr? Deməli, burada bilirik ki, eyni istiqamətdə olanlar bir-birini cəzb edir, əks olanlar isə itələyir. 2 biri özünə tərəf çəkir. Bu F 2 1-dir, daha da 3-dür, 3-ü. 1 isə 3-ü itələyir. F 1 3-dür. Və yekun qüvvə olacaq sağ tərəfə. C variantı. Eyni qayda ilə 74-ə baxırıq. 74-də də
3'e təsirdən qüvvəni tapmalıyıq. Deməli, 1-3'ü özünə tərəf cəzb edir, çünki eyni istiqamətdədir. 2-3'ü itəliyir. Və yekun qüvvə olacaq sol tərəfə. D variantı. Eyni qayda ilə 75'ə baxırıq. Burada da 3 cəryan naqilə təsirdən amper qüvvəsi əvəzləyici hansı istiqamətdədir? 1-3 ilə əks istiqamətdə olduğuna görə itəliyir. F1-3-dür. Eyni ilə 2 də itəliyir. F2-3-dür. Və yekun qüvvə olacaq yuxarıya doğru. Y variantı. 76-da da 3-ə təsirdən qüvvəni tapırıq. Burada da əks istiqamətdə olduğuna görə 1-3-ü itəliyir. F1-3-dür. 2 də 3-ü itəliyir. F2-3 və yekun qüvvə olacaq yuxarı. Yəni B variantı. 77-ci suala baxırıq. Maqnit səsi induksiya xətləri və şəkil xətlərinə və şəkil müstəvisinə perpendikulyar yerləşən naqilə təsir edən amper qüvvəsi hansı istiqamətdə yönələr? İlk öncə burada deməli sol ələ daxil olmaq üçün əlimizi B-nin üzərinə tutururuq. 4 barmaq isə I istiqamətində, yəni bizdən şəkilə doğru yönəlir. 4 barmaq bizdən şəkilə doğru yönəldikdə baş barmaq düşəcək. Deməli sağ tərəfə. Cavab B variantıdır. Yenə qeyd edirəm, sol əl qaydasında həmişə sol əl ilə tuturuq ki, bu B vektoru oxlar ovcumuza daxil olsun. Bu zaman 4 barmaq iyini göstərir, baş barmaq düşür amper qüvvəsi istiqamətində. Eyni qaydada 78-ə baxsaq, burada da ovuca daxil olması üçün əlimizin içini açırıq B-nin qarşısına və 4 barmaq düşür şəkildən bizə doğru, baş barmaq düşür sağ tərəfə. B variantı. Yəni amper qüvvəsi sağ tərəfə yönəlmişdir. 79-da da bir cins maqnit səsində yerləşən düzxətli cərəyanın naqilə təsir edən amper qüvvəsi hansı istiqamətdə yönələr? Bilirik ki, induksiya N-dən çıxır, S-ə daxil olur. Ovuca daxil olmaq üçün əlimizin içi N-ə tərəf olmalıdır. Və 4 barmaq iyini göstərir şəkildən bizə doğru. Belə tutduqda amper qüvvəsi düşəcək yuxarıya doğru. D variantı. Eyni qaydada 80-ci suala baxırıq. Yenə N-dən çıxır, S-ə daxil olur. Əlin için N-ə tərəf tuturuq. Amma yenə 4 barmaq bizdən şəkil müstəvisinə doğrudur. Çünki cəryan nöqtədir. Şəkil müstəvisindən bizə doğru axır. Və baş barmaq düşəcək aşağıya doğru. Cavab A variantıdır. 81-ci suala baxırıq. Cəryanlı P naqilinə M və N naqilləri tərəfindən təsir edən əvəzləyici qüvvənin istiqaməti göstərilmişdir. Cəryan naqilinin istiqaməti hansıdır? Burada əvəzləyici əgər sol tərəfə yönəlibsə, deməli M özünə cəzb edir. M də nöqtə olacaq, çünki nöqtə nöqtəni cəzb edir. N isə itəliyir. N isə X olacaq. Ona görə də M nöqtə NX, yəni D variantı. Eyni qaydada 82-ci suala baxırıq. Burada da əvəzləyici qüvvə tapılanda M X-dir, yəni eyni olub ki, cəzb eləyib. N isə nöqtədir ki, itəliyib. Ona görə X və nöqtə. Y variantıdır. Yenə 83-cü suala baxırıq. Burada da əlin için N-ə tərəf tuturuq. Çünki induksiya N-dən çıxır, S-ə daxil olur. 4 barmağı aşağı tuturuq və bu zaman baş barmaq düşür şəkil müstəvisindən bizə doğru. Yəni C variantı. 84-də bir cins maqnit səsinə perpendikulyar induksiya xətlərinə perpendikulyar yerləşən AC naqili sabit cərəyan keçir. C nöqtəsinin potensialı A nöqtəsinin potensialından böyükdür. Yəni fi C böyükdür fi A'dan. Naqilə təsirin amper qüvvəsi necə yönələr? Potensial həmişə deməli induksiya, maqnit sayısının elektrik sayısının intensivliyi potensialın azaldığı istiqamətdə yönəlir. Yəni böyükdən kiçiyə doğru yönəlir. C-dən A-ya doğru yönələcək I-nin istiqaməti. Nöqtə olduğuna görə əlin için tuturuq. 4 barmaq düşür I istiqamətində, yəni sol tərəfə. Baş barmaq olacaq yuxarı. Yəni B variantı. Ardınca 85-ci suala baxırıq.
Deməli, uzunluğu 20 cm olan cərəyanlı naqil induksiya xətlərinin induksiyası 0,7 olan maqnit sayəsində hərəkət etdirilir. Cərəyanın maqnit sayəsində vektoru və naqil yerləşməsi istiqamətinə qarşılıqlı perpendikulyardır. Naqildə axan cərəyan şiddəti 10 amper olduğunu bilərək, onun 50 cm yer dəyişmə zamanı işin hesablayın. İşin düsturunu yazsaq, A bərabərdir. F amper vurulsun S-dir, yəni IBL vurulsun S. Cərəyan şiddətinin qiyməti 10, B-nin qiyməti 0,7, L-in qiyməti 20 cm, yəni 0,2 və S də 50 cm, 0,5-dir. Deməli, eyni qayda ilə baxsaq, onu vururuq 0,7-ə verir 7. 7-ni 0,2-ə vuranda 1,4, 1,4-ü 0,5-ə vuranda cavab olur 0,7 joule. B variantı. Sonra 86-cı suala baxırıq. Bir cərəyan naqil maqnit sayısı tərəfindən iki cərəyan naqilinə təsirin amper qüvvəsi hansı istiqamətdə yönələr? Deməli, ilk öncə birin induksiya xəttini təyin eləməliyik. Sol tərəfi olur X, sağ tərəfi olur nöqtə. Bu birincidir. Eyni qayda ilə ikinciyə baxsaq. İkincidə nöqtə olduğuna görə əlin için şəkilə tərəf tuturuq. Dörd barmaq göstərir İ2-ni, yəni sol tərəfi və baş barmaq olacaq yuxarı. Y variantı. Sonra 87-ci suala baxırıq. Sonsuz uzunluqlu paralel naqillərdə cərəyan axır. Hansı ifadələr doğrudur? Burada istiqamət əks olduğuna görə bir-birini itəliyir. Sonra birinciyə təsir edən amper qüvvəsi... Deməli, birinciyə təsir edən amper qüvvəsi sola doğru yönəlmişdir və amper qüvvələri eynidir. Səksən 8-ə baxsaq, uzunluğu 20 cm olan cərəyan düz naqil induksiyası 0,3 olan bir cins maqnit sayəsində induksiya xətlərinə paralel yerləşmişdir. Qüvvəni hesablayın. Burada da qüvvəni yazsaq, F amper bərabərdir. Burada paralel yerləşdirilib deyil. Paralel yerləşdirdiyinə görə IBL sinus alfa düsturunda I paraleldir B olduğuna görə sinus alfa bərabərdir 0 və F amper bərabərdir 0-dır. Yəni, amper qüvvəsi təsir etməz. Sonra 89-a baxırıq. Yenə bir cins induksiya xətlərinə paralel yerləşdirilmiş deyil. Paralel yerləşdirdiyinə görə ona təsir edən amper qüvvəsi 0-a bərabərdir. Yəni, hesablamağa ehtiyac yoxdur. 90-cı suala baxırıq. Aktiv hissəsinin uzunluğu 20 cm, induksiyası 50 millitesla olan, deməli, perpendikulyar yerləşdirilmiş, naqildən axan cərəyan şiddəti 4 amperdir. 10 cm yerin dəyişdə görülən işi hesablayın. A bərabərdir. IBL vurulsun S-dir. Milli olduğuna görə bunu, yəni milli joule istəyir, çevirməyəcəm. O zaman yazırıq cərəyan şiddəti 4, vurulsun 50, vurulsun uzunluq 0,2 və 10 cm 0,1. Bu da verir 4 milli joule. 91-ci suala baxırıq. 91-də də yenə görülən iş verilib, induksiyanın modulunu hesablayın deyir. B bərabərdir, A bölünsün, I, L vurulsun, S-dir. Yəni, 1,2 bölünsün, I-nin yerinə cərəyan şiddəti 3 vurulsun, uzunluq 10 cm, 0,1, S də 0,2. 1,2 bölünsün, %3 cavab olur, 40 milli tesla. Daha doğrusu bu 0,2 oranında %6 eləyir, bu da verir 20 milli tesla. Sonra 92-ci suala baxırıq. Amper qüvvəsi 20 Newton. Birinci maqnit sayəsində qüvvə xətlərinə perpendikulyar yerləşdirilmiş cərəyan şiddətini 3 dəfə azaltdıqda amper qüvvəsi
20 Newton azalarsa nəqliyyat hissəsinin amper qüvvəsinin iç qiymətini hesablayın. F amper bərabərdir IBL-dir. Yəni cərəyan şiddətlə düz mütənasibdir. Ona görə də cərəyan şiddəti 3 dəfə azalanda amper qüvvəsi də 3 dəfə azalır. F1 bölünsün F2 bərabərdir 3-dür. F1-i olduğu kimi saxlayırıq. F2-ni yerinə yazırıq. F1 çıxaq 20. Çünki 20 azalıb. Bərabərdir 3. Tənasib kimi vursaq. F1 bərabərdir 3F1 çıxılsın. 3-ü 20-yə vuranda 60. 2F1 bərabərdir 60-a. F1 bərabərdir 30 Newton. Ardınca 94-ə baxırıq. Burada isə cərəyan şiddətini 3 dəfə artdıqda amper qüvvəsi 20 Newton artır. O zaman F2 bölə F1-i 3-ə bərabər edirik. F2-ni yerinə yazırıq. F1 üstə gəl 20 bölünsün F1 bərabərdir 3. Tənasib kimi həll edəsək F1 üstə gəl 20 bərabərdir 3F1. 2F1 bərabərdir 20-yə. F1 bərabərdir 10 Newton. 94-də deməli, amper qüvvəsinin 2 naqildə cərəyan şiddətini 2 amper artırdıqda amper qüvvəsi 3 dəfə 2 amper azaltdıqda amper qüvvəsi 3 dəfə azalar. Bu 94 və 95-də eyni qayda ilə həll olunacaq. 96-cı suala baxırıq. Eyni cərəyan naqildə axan eyni cərəyan şiddətləri axan 3 paralel naqil bir-birinə bərabər məsafədə yerləşdirilmişdir. Bu naqillər və onlara təsir edən amper qüvvələri əvəzləyicisinin istiqaməti arasında hansı arasında uyğunluğu müəyyən edir. Deməli, bir ilə iki əks istiqamətdə axdığına görə bir-birini itəliyir. Yəni, birə təsir edən amper qüvvəsi yönələcək sol tərəfə. İki ilə üç də əks olduğuna görə ikiyə də təsir edən amper qüvvəsi yönələcək sağ tərəfə. Amma ikini bir sola itələdiyinə görə 3 də sağa itələdiyinə görə F bərabərdir 0 olacaq. Yəni 1-ə uyğundur C variantı, 2-yə uyğundur Y variantı, 3-ə uyğundur sağ tərəfə, yəni B variantı. 1-ə C, 2-yə Y və 3-ə B. ...97-yə baxırıq. Burada da əslində qalsa eyni sualdır. Yenə istiqamətlər əks olduğuna görə 1-ə təsirdən qüvvə yuxarıdır. 3-ə təsirdən qüvvə aşağıdır. Çünki 2 1-i yuxarıya doğru itəliyir. Eyni ilə 2 3-ü də aşağıya doğru itəliyir. Amma 2-ni 1 aşağı F 1 2-dir. 3 də yuxarıya doğru itəliyir. F 3 2 və burada F bərabərdir 0 olur. Ona görə 1-ə təsir edən qüvvə yuxarı, 2-də 0, 3-ə təsir edən qüvvə isə aşağıya doğrudur. 98-ci suala baxsaq, uyğunluğu müəyyən edin. Cərəyan naqil bir cins maqnit sahəsində tarazlıqdadır. Burada tarazlıqdadırsa, bunu aşağıya doğru çəkən ağırlıq qüvvəsi var. Sol əl qaydası ilə təyin edəcək, yuxarıya doğru artmaq amper qüvvəsi. Cərəyan şiddətini artırdıqda, amper qüvvəsi artır. Amper qüvvəsi artar, yəni C variantı və naqil yuxarıya hərəkət edir. A və C. Sabit qaldıqda naqilə təsir edən amper qüvvəsi sabit qalır. Cərəyan şiddətini azaltdıqda isə amper qüvvəsi azalır. Və buna görə naqil aşağıya doğru düşər. Yəni B variantı. 1-ə AC, 2-yə Y və 3-ə B. 99-a baxsaq, uyğunluğu müəyyən edin. Şəkildə göstərilən naqil bir cins maqnit sahəsinin tarazlıqdadır. Maqnit sahəsinin induksiyasını artırdıqda. Burada amper qüvvəsi yuxarıya doğru, ağırlıq qüvvəsi aşağıya doğrudur. İnduksiyanı artırdıqda amper qüvvəsi artar və naqil yuxarı hərəkət edir. Sabit qaldıqda amper qüvvəsi sabit qalır. Azaltdıqda isə amper qüvvəsi azalar və naqil aşağıya hərəkət edir. Amma burada ağırlıq qüvvəsi dəyişmir.
Ona görə də ağırlıq qüvvəsi artar ya azalar cavabları heç bir varianta uyğun deyil. 1-ə AC, 2-ə Y və 3-ə B. 100-cü suala baxsaq. Bərabər cərəyan üç bucağın təpələrində yerləşdirilmiş sonsuz uzun cərəyanlı nadirlərə təsir edən əvəzləyici amper qüvvəsinin istiqaməti üçün uyğunluğu müəyyən edin. Deməli, ilk öncə 3-ə təsir edən qüvvələri tapsaq, 1-3-ü itəliyir, 2-də 3-ü itəliyir, çünki əks istiqamətdədir və 3-ə təsir edən qüvvə istiqaməti yuxarıya doğrudur. 1-ə təsir edən qüvvəni tapdıqda 2 özünə cəzb edir, 3 isə itəliyir və Y3-ün istiqaməti budur. 2-yə təsir edən qüvvəni tapdıqda 3 itəliyir, 1 özünə cəzb edir, Y3-ün istiqaməti bu istiqamətdə yönəlir. Yəni, birinci cərəyanın naqilə təsir edən qüvvə yönəlir C variantı. İkinci cərəyanın naqilə təsir edən qüvvə D variantı. Üçüncü cərəyanın naqilə təsir edən qüvvə isə yuxarıya doğru, yəni A variantı. 1-ə C, 2-yə D və 3-ə A. Oldu uşaqlar. Tez-tez A. Bu qədər. Sağ olun.